Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Hal-hazırda biz Masazır qəsəbəsindəyəm. Masazır qəsəbəsinin Qurtuluş yaşayış kompleksinin arxa istiqamətində belə bir özü üçün inşa olunmuş, onu vurğulayım ki, özü üçün tikilən belə bir altına qaraqe olan, yoxarısı tam təmirli 3 otaq olan, sənəti qaydasına olan həyət evi təqdim edirəm. Həyət evi çox keyfiyyətlə inşa olunub. Ən məqam ondadır ki, bu ev şəxsi tikilidir dəşəmə betondur, mərtəbə arası gördüyünüz kimi betondur. Bu evin üstü zərdərləri çoxdur. Sənədlərdəki tam qaydasında birbaşa notariusda alqı-satqı olacaq. Həyətdəki 2 tam 0.2 sotdadır. Yəni geniş həyəti var. Bu hissə ən azından 2 maşın keçə bilər. Ağac gül üçün yer saxlanılıb. Yəni, düşünülmüş tərzdə inşə olunub. Yağış suları üçün trapa da var. Qaz, su, işıq var, kanalizasiya var, qoşuludur və hər biri də sayğlaşdırılıb. Evın üz görünüşü də mükəmməldir. Burda 2-ci mərtəbə qalxan pilləkəndi. Evin yanında da hərəkət etməyə imkan var. Onu vurğulayımşı, bax evin yanına keçmək üçün ən azından 1 metr yaxın en qoyulub, arxasında da yeri var. Ətraf tam yaşayışlı. Yaxınlığında Qurtuluşun məktəbi də var. 525 nömrəli marşrut da var. Yaxınlığında evin belə üz görünüşünü göstəriyim. Mükəmməl. Yəni artıq xərcə ehtiyac yoxdur. Burda bir xəttin çıxışıdır. Və aşağısında əlavə boş ərazisi var. Gələcəkdə buranı da betonun çəkib, divarda şara svanmaqla yay mətbəxə də düzəltmək olar. Arxada bir otaq da düzəltmək olar. Yəni perspektivi çoxdur bu evin. Ən əsası odur, tam şəraitləndir və tikilişə söz ola bilər. Məsə qoşa daşdır, betondur. Həyətdəki göz qabağdır, böyük həyətdir. Evin aşağısı tam qoşa daşdır, monolitdir, yuxarısı cüt kub kəpiçlə inşao olunub və beton kəməri də var baş hissəsində. Gördüyünüz kimi evin hər yanı, arxası belə svanıb. Həyətin bu hissədən göstərirəm və qalxıram yuxarıda olan şar tistlərə təqdim edəcəm. Çox sakit bir ərazidə yerləşir. Və bu da evimizin giriş qapı hissəsidir. Daxil olaq. Köşəmlə laminatdır. Divar kağızları varlıq. Avtomatları var, işıq avtomatları, hər bir otağa ayrı-ayrı avtomatları qoyulub. Evin iç ünü ilə gözəldir. 3 metrdən çoxdur. Dəhlizin önü görünüşünü görürsüz. Bəyaz qapılardır. Hamısı dəhlizə açılır. Burada bizdə tamam otağıdır. Tam təmirli. Qiymət video görüntünün məlumat ki, yerində var. Nəzər sal baxa bilərsiniz. Nağd satılır. Yəni kreditlə təklif olunmur. Məsciləm böyük bir mətbəximiz var, onu göstərim. Adətən belə layihələrdə mətbəx balaca olur. Bunun mətbəxi sözün həqiqi mənasında böyükdür. Döşəmə granit alt istiq oldu. Mətbəx aspirator üçün ceyran atılıb, kombi xətti atılıb, su xətti, kanalizasiya xətti. Mətbəx mebeli yığıldıqdan sonra bu hissə stolqoymaq üçün yer qalır. Çox gözəl, düşünülmüş bir layihədir və ən əsası o da şəxs özü üçün tikilib. Burda bizim qonaq otağımızdır. Tam təmirli qonaq otağıdır, gördüyünüz kimi. Divar kağızları çox səliqəli, sesli vurulub. Qonaq otağın eni də yaxşıdır, uzunluğu yaxşıdır. Böyük pəncərəyənərlə əsası. Və göstərəcəm sizlərə bu hissədə böyük bir yataq otağına. Sözüm həqiqət mənasında böyük yataq otağıdır. Yataq dəstəri bu şəkildə yerləşəcək laminatdır, laminatın altında betondur. Bir önəvəldə göstərmişdim, betondur, monolitdir. Və bu da ən kiçik yataq otağıdır. Evin qiyməti ilə gəldiyin məlumat yerindədir. Bir daha təqiq desəm ki, masa hazırda qurtuluş kompleksinin arxa istiqamətində yerləşir. Özü üçün inşa olunmuş, kom xəttlə çəkilmiş, sənədləri tam qaydasında olan belə bir 3 otaqlı yuxarıda olan altı qarajlı evdir, demə elədim. Lazım olsa aşağıdadır şəxs alandan sonra yaşama salmaq üçün şərait də yarada bilər. Sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm. Instagram və YouTube <laughs> kanalımıza abunə olmağı unutmayın.